بسم الله الرحمن الرحيم الحمد لله الذي فرض علينا صيام شهر رمضان والصلاة والسلام على سيدنا محمد الذي سن علينا قيام شهر رمضان إسلام أمتك رمضان روزة فرض قلغان ربمز الله سبحانه وتعالى حمد وصنع لرمز برسن Bu mübarək ayının keçələrini ibadət bilən ötkəzişini öz ümmətlərigə sünnət, səniyyə qılıb qaldırgan Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi və səlləmgə durud və salavatlarımız bursun. Əs-səlamu aleykum və rəhmətullahi və barakatuh. Muhtərəm əziz, mümin, müsulman, bradərlər, əkə, ükə, apəsingillər. Bərçələrinizini öz namımdan, qala versə, Quran uz kənəli xadımları namıdan, Bu kanalga mutasaddid bo'lib turgan azizlarimiz nomidan kirib kelgan Ramazon oyi bilan muborakbod etishga ijozat bergaysiz. Alloh subhanahu va taolo bu oyning barakotini hammalarimizga mo'l ko'l qilsin. Bu oyning savoblaridan, ajrlaridan, fayz va barakotlaridan bahramand bo'lishimizni, nurga, fayzga to'lib Allohning roziligiga o'zimizning xushnudligimizga yetishib Dünya və ahirət baxt saadətigə müşərrəf buluşumuzunu öz nəsib eyləsin. Ramazan ayı, avvala roza ayı. Roza ibadəti xilin edigən ay. Qala versə, Ramazan bu, Qur'an ayı. Ramazan, Qur'an nazil bulgən ay. İbn Abbas raziyallahu anhuma etədilər ki, Allah subhanahu və teala ləhul məhfuzdən dünya asmanıya Qur'anını yəxlit nazil qilişi həm, Ramazan keçələrdə bolgən, deydilər. Allah subhanahu və ta'ala Qur'an-ı Kerimnin özədə Əuzu billahi minə şeytanirracim Şəhru Ramazan alləzi unzilə fihil Qur'an, deydi. Ramazan ayı, şündəy ay ki, əndə Qur'an nazil qılıngən. Hudəllin nəz, ədəmlərgə hidayət bolib, və bəyyinətin minəl hudə vəl furqan. Və hidayət və furqandan ibarət Açıq, aydın, bəyinatlar, ayət, əlamətlər bolib, Qur'an nazil qılıngəndir, deydi. Mənə şu fəzilət başqa bir ayda yox. Allah özünün ən söngü kəlamı, insaniyyətkə iki dünya baxt səadətini təmilləb beruçı ilahi kəlam, qıyamət keçə baxi qalucu möcizə Qur'an-ı Kerimini aynən mənə şu ayda nazil qılışını təlləşi, bu ayının fəzilətigə yetərlidir. Bu ayının fəziləti yenə şündə ki, Rasuləkrəm əleyhissalatu və səlam vəhiy fərişdəsi Cəbrail fərişdə bilən birgə, Cəbrail əleyhissalam bilən birgə, Ramazan ayıda Qur'an-ı Kerimini hər gəl xatım qıl gəllər. Bu həm Qur'an ayı, Ramazan ayı, Qur'an ayı ekənini təkidləvçi ilahi yollənmə, körsətmə bulgən. Siz bilən biz, mumun müsulmanlar həm bu ayını ənə şündəy büyük, Ehtimam bilən, xüsusən, üç bu ayda nazil bolgan ilahi kəlam Qur'an-ı Kerimini örgənişkə, onu tingləşkə, onu əməl qilişkə əlahidə iştiyaq bilən ötkəzişimiz lazım. Məscidlərimizdə, əlhamdülillah, cüdə gözəl xatm-ı Qur'anlar başlanmaqda. Bunların həm məhəmməsi yurtimizdəki tinçlik, asudəlik, faranvallik, bərəkat, yaxşiliknin əlaməti xısablanədi. Bu nimətlərinin şükürünü qılıb, qadrə yetib, onlardan ünümlü faydalanış hər bir mümin müsulmanın imani bürçü desək xata bulməkdir. Allah subhanahu və ta'ala bu ayda hamələrimizə özü razı bolgən tərzdə ibadətlərini qılıb, kəlamıqə aşına bolub, o zatının razılıqə müşərrəf buluşumuzunu, tənəmiz həm sağayıb, qalbimiz paklənib, ruhumuz tətəyib, Dünya və ahirət hacətlərimiz rəvab olub, bərəkatlərgə tolub barışımızını öz nəsib eyləsin. Bu kənəldə bolədgən xizmətlərdə Allah özü mədədkar bolsun. Sizlərdən dua ümid edəmiz. Ayrım məşğulatlar və başqa ümüşlər, vəzifələr səbəbli rəcələrimiz hələ əstəsəkin yol göçüyəbdir. Dua qılıb türəsizlər, mənə şu ayının bərəkatıdan kənəlgə dair işlərimiz həm rəvacıqə minib, Yaxşiliklər mol köl bolsa, əcəb eməz.
Allah subhanahu wa ta'ala özü muvaffaqiyyətlər ata qılsın. Və səlamu aleykum və rəhmətullahi və barakatuh.